Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva rəsmi Instagram səhifəsində prezident İlham Əliyevlə birlikdə işğaldan azad olunan Şuşa şəhərinə səfərləri ilə bağlı növbəti paylaşım edib. Big Az xəbər verir ki, paylaşımdakı görüntü işğaldan azad olunan Füzuli rayonunun Qaraxanbəyli kəndində çəkilib. Qaraxanbəyli kəndi Ermənilər tərəfindən dağıdılmış Qaraxanbəyli kəndi Prezident İlham Əliyev bildirib. Qeyd edək ki, yanvarın 15-də Azərbaycan Prezidenti İlham Əliyev və 1-ci Vitse Prezident Mehriban Əliyeva işğaldan azad olunan Şuşa şəhərinə səfərə yola düşüblər.